Müəlliflə tanışlıq, Hikmət Ziya. Mən uşaq yazıçısı kimi bu fikrin üzərində xeyli düşündüm. Yazıçı cansız əşyaları insan kimi düşündürür, danışdırır, onların sevincini, qəzəbini göstərir. Axı necə olur ki, uşaqlar bütün bunlara inanır? Görünür, uşaqların bütün bunlara inanması yazıçının qələminin qüdrətindəndir. Qələm dostu Zahid Xəlil barədə Hikmət Ziyanın söylədiyi bu sözləri şairin özünə də şamil etmək olar. Hikmət Ziya duzlu, məzəli, incə yumorlu dolu şeirlərin müəllifidir. Elə ona görə də onun əsərləri daim sevilərək oxunur, görüşlərdə onun çıxışları əsl toy bayrama çevrilirdi. Dinləyicilərin üzünə xoş bir təbəssüm qonurdu. Alqış səsləri kəsilmək bilmirdi. Bütün bunlar şairin şeirlərinin həyatiliyi, səmimliyi ilə əlaqədar idi. Hikmət Ziya yüzlərlə təmsilin, onlarla şeir toplusunun müəllifidir. Şairin təmsilləri və mənzum şeirlə yazılan nağılları uşaq ədəbiyyatı xəzinəsini zənginləşdirən kamil nümunələrdir. O, coşqun şair, eyni zamanda işgüzar tərcüməçi idi. Şairin əsərləri dünya xalqlarının dillərinə tərcümə olunmuşdu. O, özü də başqa xalqların yazıçılarının əsərlərini Azərbaycan dilinə tərcümə etmişdi.